Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Nizam müəllim, zəhmət olmasa sözünüzü təqdim edin. Mən 1952-ci il təvəllüdlü Kəlbəcər rayonunun İstisu qəsəbə sakiniyəm. Birinci qrup əlləm, yer xəstəsiyəm. İstisu icra nümayəndəsi Qurbanov İlqardan mənə pensiyam haqqında küçük qalmaq üçün arayış istədim. Qaşqın olmayan 1988-ci ildə Azərbaycan rayonuna gəlin-gəlmir. Qurbanov İlqar qaşqın olmayan. Kəlbəcər icra nümayəndəsinin nə hesabasa sözə keçmişdir, icra nümayəndəsi keçmişdir. O da mənə ki, özəlik bundan zəng edəndə deyir ki, gələrsən, gələrsən avtobazala, Azərbaycan avtobusuna bir dənə arayış yazı verirəm, oradan həmin arayışı götürərsən, 5 manatlıq şofirə pul verirsən. Mən ona bildirim ki, mən birinci qrup əlləm, yer xəstəsiyəm, mən yeriyə bilmirəm. Mənim başqasına qulluğuna ehtiyacım var. O da deyir, mən qaşqın maşını hərləmirəm. Hər yerdə şey edirsən, elə, eləmirsən, arayış yoxdur. Ondan sonra əlavə qayıtdı. Deyirsən, başqa yerlərə, distansiyalara, kömək barada, yuxarı səslərə, təşkilatlara müraciət edənə görə sənin çörək pulunu dayandırdıram, pensiyanı dayandırdıram, sənə Azərbaycandan deportasiya elətdirirəm, başqa sənin barada ciddi tədbir görürəm. Mənə layiq sözlərlə təhqir elədi, insan şərəfinə layiq olmayan sözlərlə mənə təhqir elədi. Mən 67 yaşlı kişini təhqir edirəm. Mən xahiş edirəm ki, Azərbaycanın dövlət orqanlarından belə bir dövlət məmurunu haqqında ciddi tədbir görüb, bu haqda cinayət işi qaldırılsın və onu həmin vəzifədən azad etsinlər və barəsində cinayət işi qaldırsınlar. Mənim zəlum bundan ibarətdir, əks tədbirdə mən başqa dövlət... Nizam müəllim, bu barədə hər hansı bir dövlət orqanına müraciət etmişsiniz? Bəli, mən Gəncə şəhər Kəlbəcər rolun prokurorluğuna, ondan sonra Kəlbəcər rolun icra hakimiyyətinə müraciət eləmişəm. Sonra baxan yoxdur hələlik, heç kim baxmır. Nəsə bunu dəstəkləyirlər, o hakiməsə arxalanır. Kiməsə çevirir, ona görə sizə... Siz bildirirsiniz ki, o cəhbəçi olubdur. Cəhbəçi olubdur, o mənim yanımda yaşayıb, onun uşaq vaxtdan onun başı xarabdır, avariya düşüb, onun başı işləmir, ona belə dövlət məmuru işləmək, onun cəzə, ona kim o sağlamlıq arayışını verib, xayiş eləm, həmin adamlar bərabər, Qurbanov İlqarla bərabər bir-bir kisə bir yerdə həbs edəsin. Oldu, minnətdaram, çox sağ olun. Həssə.